Hörmətli tamaşaçılar, Qarabağ 2 futbol klubunun məşqi zamanı xoşa gəlməz hal yaşanıb. Belə ki, komandanın futbolçusu Şirxan Həsənzadənin məşq zamanı ürəyi dayanıb. Ağdam təmsilçisinin qeyd edək ki, mətbuat katibi Gündüz Abbaszadə bu barədə bizə məlumat verib və qeyd olunub ki, futbolçu dərhal xəstəxanaya yerləşdirilib və onun səhhəti ilə bağlı bizə ən son məlumatı hazırda xəstəxanada olan əməkdaşımız Səbinə Şükürova çatdıracaq. Hər vaxtınız xeyir Səbinə, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Günel. Hazırda özel xəstəxananın qarşısındayıq. Məhz bu xəstəxanada Şirxan Həsənzadənin əməliyyatı gedir və biz də gözləyirik ki, əməliyyat bitsin və bizə həkimlər tərəfindən məlumat verilsin. Gündüz Abbaszadənin bizə verdiyi məlumata əsasən hazırda vəziyyəti stabildir, əməliyyat davam edir. Bununla yanaşı o bildirib ki, klubun hər bir futbolçusu il ərzində ən azı 2 dəfə check-up müayinədən keçir və Şirxan Həsənzadə ən sağlam futbolçulardan biriydi. Onun heç bir şikayəti yox idi sağlamlığı ilə bağlı. Ona görə belə bir hadisənin baş verməsi əslində bir qədər təəccübləndiricidir. Bununla yanaşı o U21-də də mütəmadi olaraq iştirak etdiyinə görə, yəni oradan dəvət aldığına görə orada da check-up müayinələrdən keçib və bu bir daha onun sağlamlıqla bağlı problemlərinin olmamasını təsdiqləyir, sübut edir. Bununla yanaşı onu da qeyd etmək istəyirəm ki, hazırda Qarabağ Futbol Klubunun həkim briqadası, həkim korpusunun işçiləri, direktoru və menedjer də bu xəstəxanadadır. Onlar da yaxından vəziyyətin necə olacağı ilə bağlı izləmədədirlər, izləyirlər və cavabları gözləyirlər. Bizdən hələlik isə bu qədərdir. Günel, buyurun, söz sizdədir. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Səbinə Şükürova idi və İTV Xəbərin növbəti buraxılışlarında təbii ki, futbolçunun səhhəti ilə bağlı ətraflı məlumatı sizə çatdıracaq.